Bu da bomlarla kiçmiş, batmış, görbagör olmuş Qondarma Dağlı Qarabağ. Prezident İlham Əliyev Şuşaya səfəri zamanı vaxtıyla Qondarma rejiminin idarə binalarından birinə gedərək Ermənistana və onun yaratdığı dırnaqarası dövlətə məzəmmət dolu sözlər ünvanlayıb. Bu da Qondarma keçmiş, batmış, görbagör olmuş Qondarma Dağlı Qarabağ Respublikasının Şuşi şəhərinin icra başçısının adamıydı. Şuşi yox, Şuşa. Unutmasınlar, dəmir yumruq yerindədir.